Böyle bir karantin mektebinden keçdik. Koronavirusun bize öğrettiği öğrettiği bir hayat tarzını yaşayırıq bugün. Xəstəli bitmiyib. İstənilən vaxtı yenidən fəallaşa bilər. Çünki bu artıq aydındır ki, hansı prosesləri biz yaşadıq, nələri gördük. Amma bütün bunlarla bərabər bir müddət karantin dönəmində toylar, nikahlar xeyli azaldı. Biz əvvəlcə toylarımızı, nikahlarımızı elə bir məclislərə çevirmişdik ki, Şəbnəm xanım dedi, əslində bu artıq inersiya ilə gedirdi. Bir-birinə baxırdı, bir-birinin bəhsinə və heç kimin nə xoşbəxtlik haqqında düşünmürdü, nə ailələrin gələcək taleyindən düşünmürdü. Bəhsə-bəhsə toy oyunları gedirdi. Mən hesab edirəm ki, bu fasilə ki yarandı və indi yeni nikahlar olacaq və biz təbii ki, istəyirik xoşbəxt ailələr olsun. Heç olmasa bundan sonra o tərəflərini qoyaq bir qırağa, biz bu məsələni düşünək ki, ən azından insanlar bir-birini tanısınlar. Psixoloji test deyirik. Burada təkcə psixoloji xəstə olmasından getmir söhbət, sağlamlıqdan da getmir söhbət. Ümumiyyətlə, insanı öz-özünü tanımasına ehtiyac var. İnsan öz-özünü tanıyandan sonra, qarşı tərəfi tanıyandan sonra həqiqətən oturub fikirləşəcəklər ki, biz bu yolu davam elətdirə bilərik, yoxsa yox. Hər şey bu qədər sadədir. Əgər bugün biz cəmiyyətdə nikahların pozulmasının rəqəmindən narahatıqsa, narahat olmayaq. Əslində, əhalinin də sayı çoxalır və bu nisbətdə bu elə də böyük bir dəyişiklik deyil. Amma bunun qarşısını almasını düşünürüksə, biz bir qədər necə ki müharibəmizi, böyük savaşımızı intellektlə apardıq, ağılla apardıq, bundan sonra bir çox işlərimizi ağlımızla, intellektimizlə quraq. Bax, orada xoşbəxtlik var. Haradakı ağıl var, haradakı intellekt var, haradakı elm var, saadət də oradadır. Görüşərik.